Hər vaxtınız xeyir olsun. Bu günləri bu video izahımızda, video rekordumuzda 2025-ci ilin 25 sentyabrına düşən qəbul suallarına baxacağıq. Daha çox qəbul suallarını əhatə edən BB və BA-dır, müəyyən qədər BA da var. Lakin bir şeyi vurğulayım ki, ümumiyyətlə suallar tam şəkildə deyil. Nə mənada tam şəkildə deyil? Bilirsiniz ki, e, artıq müəllimlərin iştirakı ilə bağlı müəyyən problemlər var. Ona görə tam şəkildə əldə edə bilməmişik və biraz da ki, bu bizim video izahımız gecikibdi. Əslində tez bir zamanda söz vermişdik, lakin texniki səbəblərdən biraz yubandı və artıq 16 oktyabr imtahanı, BB imtahanı olub. Ola bilsin ki, onunla da bağlı bir video izah, video rekord hazırlayaq. Lakin bunun gecikmə səbəblərini sizə izah edim və gecikmə səbəbi əsas sualların əldə edilməsindən bağlıdır. Biz burada sualları necə əldə etmişik, ona ilk öncə sizə aydınlıq gətirim. Sualları belə bir qaydada əldə etmişik ki, imtahana gedən hər bir tələbəmizə, hər bir namizədimizə tapşırırdıq ki, bir sualı əzbərləsin və yəni tam əzbərləsin, yadında qalsın və belə sualları müəyyən dərəcədə götürə bilmişik. Təbii ki, namizədlərimizin hamısı bütün sualları əzbərləyə bilməyiblər. Elə var ki, məsələn, bir sualda iki variant var. Düzgün cavab onun içərisində və yaxud elə sualda var ki, üç variant var. Müəyyən suallar var ki, tam şəkildədir və həmçinin bununla paralel olaraq həmkarlarımızın sosial şəbəkədə paylaşdıqlarını birləşdirib bir tam sual meydana gətirmişik. Yəni ümumiyyətlə belə deyək ki, təqribi bir 30-a yaxın sualdır BB və BA-da nəzərdə tutulub. Həmçinin onu da deyim ki, tutalım namizəd bizə filan sual haqqında məlumat verib, biz həmin sualı rəsmiləşdirilmişik və tamlaşdırılmışıq. Necə tutalım deyir ki, kargüzarlıqdan belə bir sual düşüb, biz kargüzarlığı imtahanda necə verilirsə, yəni dövlət mülkiyyətində olan və sair o gəlir, axırda belə bu cür cavab verir və yaxud da konstitusiyadan düşür. Deyib ki, məsələn, konstitusiyadan filan sual var idi. Biz onu belə bu cür qeyd etmişik ki, Azərbaycan Respublikasının konstitusiyasına aşağıdakılardan biri aid deyil. Yəni rəsmiləşdirmişik. Həmçinin cavablar da elə. Ümumiyyətlə gəlin biz suallara baxaq bir-bir və müəyyən dərəcədə həmin sualların izahını sizə verəcəm. Gəldik suallara. Birinci sualımız, yəni edə bildiyimiz suallardan biri məhkəmələr və hakimlər haqqında Azərbaycan Respublikasının qanunudur. Adətən məhkəmə və hakimlər haqqında qəbulda bir, maksimum iki sual olur. Və bu sualda bizdən nəyi soruşur ki, yanlış fikirləri müəyyən edin. A bəndə görürsünüz ki, məhkəmələrin bütün qərarları qəbul olunduğu gündən bir aydan gec olmayaraq anonimləşdirilməklə elektron qaydada yayılmalıdır. Bu doğrudur. Yalnız iki variant var. Düzgün variant isə bu cavabdır ki, Azərbaycan Respublikasının Konstitusiya Məhkəməsinin fəaliyyəti və hakimlərin statusu məhkəmələr və hakimlər haqqında Azərbaycan Respublikasının qanunu ilə müəyyən olunur. Adətən bu sualı tez-tez salır. Baxın, bu B variantında olan sualı tez-tez salır. Bəzən namizədlər çoxu çaşırlar. Bunu götürürlər məhkəmələr və hakimlər haqqında Azərbaycan Respublikasının qanunu kimi və ya götürürlər ki, Konstitusiya Azərbaycan Respublikasının Konstitusiya Məhkəməsi haqqında Konstitusiya qanunu ilə. Yəni Konstitusiya qanunu deyil, bu cavab Azərbaycan Respublikasının Konstitusiya Məhkəməsi haqqında Azərbaycan Respublikasının qanunu ilə müəyyən olunur. İkinci sualda məlumat azadlığı haqqındadır. Məlumat azadlığından da bir, nadir hallarda iki sual düşür. Bu sualda bizə sual verir ki, məlumatın əldə edilməsi üçün sorğunun verilməsi və əldə edilməsi haqqında sorğuya baxılması tənzimlənir. Əgər sorğu sözü varsa, bu hər zaman sorğu sözü varsa, informasiya əldə etmək haqqında Azərbaycan Respublikasının qanunu olmalıdır. Sorğu sözü gördünüzsə. Bu informasiya əldə etmək haqqında qanun bizdə bir də vətəndaşların müraciətlərində çıxır ki, orada vətəndaşların müraciətləri haqqında qanunla tənzimlənməyən
yəni müraciətlər var. O da informasiya əldə etmək haqqında Azərbaycan Respublikasının qanunudur. Orada da sorğu sözü var. Yəni sorğu sözü gördünüzsə, informasiya əldə etmək haqqında Azərbaycan Respublikasının qanununu götürürsüz. Azərbaycan Respublikasının konstitusiyasına əsasən Azərbaycan Respublikası Milli Məclisinə bağlı yanlışdır. Cəmi bir cavabdır. Bizim namizədin bir cavab bunun bir cavabı yadında qalıb. O da düzgün verdiyi cavabdır. Digər cavabları da biz sosial şəbəkədən rastlamamışıq, yəni əldə edə bilməmişik. Burada yazır düzgün cavab, yəni yanlışdır. Azərbaycan Respublikası Milli Məclisinin hər çağırışının seçkiləri hər 5 ildən bir noyabr ayının sonuncu bazar günü keçirilir. Sonuncu deyil, birinci bazar günü keçirilir. Azərbaycan Respublikasının konstitusiyasına əsasən himayəçilik və qəyyumluğa dair ümumi qaydalar müəyyən edən subyekt həm də biz ilk öncə baxmalıyıq ki, himayəçilik və qəyyumluğa dair ümumi qaydalar müəyyən edən subyekt hansıdır? Təbii ki, Milli Məclisdir. Cavablarda yazıb bələdiyyə hesabatlarını dinləyir, vətəndaşlıq məsələlərini həll edir, dövlət iqtisadi və sosial proqramlarını təsdiq edir, dövlətlərarası və hökumətlərarası beynəlxalq müqavilələri bağlayır. Vətəndaşlıq məsələlərini həll edən prezidentdir, dövlət iqtisadi və sosial proqramlarını təsdiq edən prezidentdir, dövlətlərarası və hökumətlərarası beynəlxalq müqavilələri Milli Məclis təsdiq edir. Fərqli qaydalar Azərbaycan Respublikasının qanunlarından fərqli qaydalar nəzərdə tutan təsdiq edir. Bələdiyyələrin hesabatlarını dinləyir. Bəzi namizədlər D variantını götürüblər, özlərini çaşdırıblar, lakin D deyil, A-dır. Bələdiyyənin hesabatlarını dinləyir, yəni Milli Məclis dinləyir, lakin həll etdiyi məsələdir, ümumi qayda deyil. Amma bizdən ümumi qaydanı müəyyən edən subyekt soruşur. Subyekt olduğuna görə biz A variantını götürə bilərik. Həmçinin bir məqamı da sizin diqqətinizə çatdırım ki, bələdiyyələrlə bağlı Milli Məclis həm də ümumi qayda müəyyən edir. O hansıdır? Bələdiyyənin seçkilərinin əsasları, bələdiyyə seçkilər və s. Baxın, onunla bağlı ümumi qayda müəyyən edir. O zaman elə bir şey düşərsə özünüzü çaşdırmayın. Bələdiyyənin hesabatlarının dinlənilməsi Milli Məclisin həll etdiyi məsələdir. Digəri isə Nazirlər Kabinetinə aid olan bir sualdır, konstitusiya ilə bağlı. Burada variantlar olub, lakin biz həmin variantları bilməmişik. Yəni namizədlərimizin bir qismi yəni bir neçəsinin sualına belə deyim, müraciətinə əsasən bu sualı biz tam tərtib etmişik. Lakin variantlar yoxdur, amma biz belə ümumi açıq sual kimi qoymuşuq. Onun cavabını tapacağıq ki, səlahiyyətlərinə aid deyil. Baxaq. Dövlət büdcəsinin icrasına nəzarət edilməsi Milli Məclisə aiddir. Dövlət büdcəsinin icrasının təmin edilməsi Nazirlər Kabinetinin səlahiyyətinə aiddir. Dövlət iqtisadi və sosial proqramının təsdiq edilməsi prezidentə aiddir. Vətəndaşlıq məsələlərinin həll edilməsi prezidentə aiddir. Dövlət iqtisadi proqramlarının həyata keçirilməsini təmin etmək isə Nazirlər Kabinetinə aiddir. Burada bizim düzgün cavabımız oldu. 1, 3, 4. Azərbaycan Respublikasının konstitusiyasına əsasən Naxçıvan Muxtar Respublikasının prokurorunu vəzifəyə təyin edən və vəzifədən azad edir. Azərbaycan prokurorunun baş prokurorun təqdimatı əsasən Azərbaycan Respublikasının prezidenti, bu həmçinin Respublika ixtisaslaşdırılmış prokurorlara da aiddir və həm də baş prokurorun müavininə aid eyni qayda. Yəni həmin qayda ilə baş prokurorun təqdimatı ilə Azərbaycan Respublikasının prezidenti vəzifəyə təyin və vəzifədən azad edilir. Yəni burada da bir cavablı variant qeyd etməmişik. Namizəd bunu düzgün yazıb, digər variantlar yadında qalmayıb, digər namizədlərimizin də bu sual tam olaraq yadında qalmayıb variantları. Gəlirik dövlət qulluğu haqqında. Dövlət qulluğu haqqında sualdır. Vəzifədə irəli çəkilməsinin göstərilənlərində hansılar nəzərə alınmaqla keçirilir? 2 variant əldə edə bilmişik. Dövlət qulluğunda olmanın yaş həddi, bu aid deyil. Ümumiyyətlə, irəli çəkilmə hansılardır, hansılara görə olur? İrəli çəkilmək hüququ, dövlət qulluqçunun ilk öncə öz vəzifələrinin müvəffəqiyyətlə və vicdanla yerinə yetirilməsi,
və həmçinin vakant vəzifənin olması, habelə vakant vəzifənin tələblərinə uyğun olaraq əlavə təhsil almanın nəticələrini cavab, doğru cavab A variantıdır. 8-ci suala gəlirik. Azərbaycan Respublikasının Konstitusiyasına əsasən aşağıdakı cavablardan yanlış olanları müəyyən edin. Biz bir cavab əldə etmişik, o da düzgün cavabdır. Yəni bunu salmışlar varianta. İndi tam variantlar da olmasa, ən azı siz sualların, cavabların quruluşuna baxaraq qəbul sualları haqqında müəyyən bir təsəvvürünüz olsun. Elə də çətin bir sual deyil. Burada tətillə bağlıdır. Biz bilirik ki, ümumiyyətlə bütün hallarda hərbi qulluqçular və mülki orada xidmət edən mülki şəxslər tətil edə bilməzlər. Amma burada qanunvericiliklə nəzərdə tutulmuş hallar istisna olmaqla yazıb. Təbii ki, yanlış cavabdır. Yəni bu doğru cavab kimi götürülür. Burada dövlət qulluqçusunun belə deyək, xidməti fəaliyyətinin qiymətləndirilməsi ilə bağlı hansı tədbirlər görülə bilməz? İlk öncə ona baxaq ki, hansı tədbirlər görülür? Dövlət qulluqçusu, yəni xidməti fəaliyyətlə bağlı mükafatlandırılır, vaxtından əvvəl ixtisas dərəcəsi verilir. Fəaliyyətin və bacarıqlarının daha da təkmilləşdirilməsi məqsədilə əlavə təhsilə və ya xüsusi təlimlərə cəlb edilir. Bilik və bacarıqlarına uyğun digər analoji vəzifəyə keçirilir. Dövlət qulluqçusu aşağı inzibati vəzifəyə salınır. Aşağı inzibati vəzifəyə salınır, lakin dövlət qulluqçusu heç bir halda inzibati vəzifədən yardımçı vəzifəyə keçirilmir. Bu yanlış cavabdır. Doğru cavabımız olur A variantı təbii ki. Azərbaycan Respublikasının dövlət dili haqqında qanununa əsasən doğru fikri müəyyən edin. Dövlət dilində bilirik ki, burada hansılar, yəni 3 variant əldə olunub. Azərbaycan Respublikasının ikitərəfli beynəlxalq müqavilələri dövlət dilində tərtibi nəzərdə tutulmur. Təbii ki, nəzərdə tutulur. Qanunda deyir ki, ikitərəfli beynəlxalq müqavilələr dövlət dilində də sözü varsa, deməli iki tərəfli beynəlxalq müqavilələr dövlət dilində ola bilər. Lakin belə də cavabı qoysa ki, dövlət ikitərəfli beynəlxalq müqavilələri dövlət dilində tərtib olunur. O da yanlışdır. Çünki yalnız dövlət dilində deyil, dövlət dilində də tərtib olunur. Azərbaycan Respublikasının çoxtərəfli beynəlxalq müqavilələrini bağlayan tərəflərin razılığı ilə dövlət dilində tərtib oluna bilər. Xeyr, yanlışdır. Dövlət dilində deyil, iki tərəfin ortaq razılıq gəldiyi bir dildə, xarici bir dildə tərtib olunur. Azərbaycan Respublikasının tərəfdar çıxdığı beynəlxalq müqavilələr və qoşulduğu beynəlxalq konvensiyalar dövlət dilində nəşr edilir. Bəli, düzgün cavab budur. Mən bu cümlə ilə bağlı, yəni C variantı ilə bağlı sizin diqqətinizə nəzərdə çatdırım ki, bəzən baxın bu tərəfdar çıxdığımız beynəlxalq müqavilələrə diqqət etməyəndə qəbullarda bəzən yazır ki, bütün beynəlxalq müqavilələr və qoşulan bütün beynəlxalq müqavilələr və beynəlxalq konvensiyalar dövlət dilində nəşr edilməlidir. Namizəd burada söz oyununa diqqət etmədiyinə görə bəzən bunu düzgün cavab kimi götürülür. Əslində elə verilərsə, yəni bütün beynəlxalq müqavilələr və bütün beynəlxalq konvensiyalar dövlət dilində nəşr edilməlidir, yanlışdır. Azərbaycan Respublikasının tərəfdar çıxdığı, yəni C variantında olduğu kimi, çıxdığı beynəlxalq müqavilələr və qoşulduğu beynəlxalq konvensiyalar dövlət dilində nəşr edilməlidir. 11-ci sualda dövlət qulluğu haqqında Azərbaycan Respublikasının qanununa əsasən 3-cü və 4-cü kateqoriyaya aid olan dövlət orqanları, yəni düzgün cavab burada seçilib. Yəni Bakı şəhər üzr istəyirəm, Bakı şəhər prokurorluğu, rayon şəhər məhkəmələri və rayon prokurorluqları. Yəni düzgün cavabları seçib burada tərtib etmişik. Azərbaycan Respublikasının konstitusiyasına əsasən qanunvericilik sistemi ilə bağlı yanlışdır. Deməli, konstitusiya ilə bağlı yazır ki, tərəfdar çıxdığımız beynəlxalq müqavilələr arasında ziddiyyət yaranarsa konstitusiyada həmin beynəlxalq müqavilələr tətbiq edilmir. Və öz səlahiyyətləri daxilində yerli icra hakimiyyəti orqanları qanunvericilik sisteminə daxil olan aktlara zidd gəlməyən hüquqi aktlar qəbul edə bilərlər. Burada hər iki variant düzgündür. Çünki Konstitusiya ilə Azərbaycan Respublikasının tərəfdar çıxdığı dövlətlərarası müqavilələr arasında ziddiyyət yaranarsa, bəli, həmin beynəlxalq müqavilələr tətbiq edilmir, Konstitusiya tətbiq edilir. Burada isə B variantında isə
Cavabda öz səlahiyyətləri daxilində yerli icra hakimiyyəti orqanları ilə qanunvericilik sisteminə aktlara zidd gəlməyən normativ hüquqi aktlar qəbul edə bilərlər. Biz burada adətən nələrə diqqət etməliyik? Mən sizin indi diqqətinizə onu çatdırıram. Adətən ümumiyyətlə belə bir deyək ki, burada baxın, normativ hüquqi aktlardır. Normativ hüquqi aktlar deyil, normativ xarakterli aktlardır. Yəni doğru cavab B variantıdır. Yəni normativ görürsüz burada söz oyunu oynayıb diqqət etməsək kiçik bir nüansa bu cavabı doğru cavab kimi götürə bilərik. Doğru cavab B cavabıdır. Yəni öz səlahiyyətləri daxilində yerli icra hakimiyyətləri qanunverici sisteminə daxil olan aktlara zidd gəlməyən normativ hüquqi aktlar deyil, normativ xarakterli aktlar qəbul edə bilərlər. 13-cü cavab isə kargüzarlıqla bağlıdır. Kargüzarlıqda nə iki cavab əldə etmişik. Yəni imza ilə bağlıdır. İmza daha möhür hansı qaydada vurulmalıdır? Möhür düzgün cavab vəzifə adını və şəxsi imzanın üstünü tutmalı deyil. Digər isə möhür sənədi imzalayan şəxsin vəzifə adının bir hissəsini tutmaqla vurulmalıdır. Bu yanlışdır təbii ki. 14-cü sualı biz tam şəkildə əldə etmişik. Çünki yadda saxlanılması elə də çətin deyil. Bir neçə namizəd bu sualı bizə təqdim etdi. Müxtəlif variantlarla əldə edə bildik. Təsnifatlarla bağlıdır. Yardımçı vəzifələrin təsnifatlarını bizdən soruşur. İkinci təsnifat hansıdır? Dövlət qulluğunun baş referenti biz bilirik ki, birinci təsnifatdır. Dövlət qulluğunun böyük referenti ikinci təsnifatdır. Dövlət qulluğunun üçüncü dərəcə referenti həm belə deyək, həm ikinci təsnifatdır, həm ikinci təsnifatdır, həm də ki, üçüncü təsnifatdır. Dövlət qulluğunun kiçik referendi isə dördüncü təsnifatdır. Üzr istəyirəm, dövlət qulluğunun üçüncü dərəcə referendi üçüncü və dördüncü təsnifatdır. Yəni, ikinci təsnifatda böyük referentdir, birinci dərəcə təsnifatdır və ikinci dərəcəli təsnifatdır. Doğru cavab B variantıdır. Təsnifatlarla bağlı biz müəyyən, yəni daha bu inzibati vəzifələrə aiddir, müəyyən düstur var. Yəni bu düsturu demək olar ki, bütün müəllimlər tətbiq edirlər. Təsnifatları yadda saxlamaq üçün həmin düstura baxmaq lazımdır. Amma bu yardımçı vəzifəyə təbii ki, aid deyil. Yardımçı vəzifəni yalnız biz əzbərləməliyik. Korrupsiyaya qarşı mübarizə haqqında Azərbaycan Respublikasının qanununa görə, yəni hüquq pozmalarla barədə doğru müddəaları müəyyən edək. Birinci, yəni burada da bu açıq sual deyil. Bu ümumi bir bunun belə də variantları var. Sadəcə biz bunları əldə etmişik. Bunu da belə deyək, namizəd bizə səthi və ümumi deyib biz bunu rəsmiləşdirmişik də. Yəni cavablar necə olur, kitabda, qanunvericilikdə necə yazır, o cür tətbiq etmişik. Birinci cavabda doğru müddəanı soruşur. Korrupsiya ilə əlaqədar hüquq pozmalar qanunvericiliklə müəyyən edilmiş qaydada intizam, mülki hüquq, inzibati və cinayət məsuliyyətinə təsəvvür olur. Bəli, doğrudur. Korrupsiya ilə əlaqədar hüquq pozmalara görə intizam məsuliyyətləri yalnız korrupsiyaya qarşı mübarizə haqqında Azərbaycan Respublikasının qanunundan tənzimlənmir. Bəli, yalnız bununla tənzimlənmir, həm digər qanunvericilik aktları ilə də tənzimlənir. İki hal var burada. Hakimlər korrupsiya ilə əlaqədar hüquq pozmalar törətdikdə korrupsiyaya qarşı mübarizə aparan orqan bu barədə hakimlərin seçki komissiyasına məlumat verir. Cavab yanlışdır. Hakimlərlə bağlı korrupsiya ilə əlaqədar hüquq pozmalar olursa, korrupsiyaya qarşı mübarizə aparan orqan, yəni ixtisaslaşmış orqan məhkəmə hüquq şurasına məlumat verir, intizam məsələsinin tətbiq edilməsinə baxılması üçün. 16-cı sualda Azərbaycan Respublikasının Konstitusiyası ilə bağlıdır. Dövləti barədə yanlış fikirdir. Qanunverici, icra və məhkəmə hakimiyyətləri qarşılıqlı fəaliyyət göstərməsi Konstitusiyanın müddəalarına əsaslanır. Bəli, düzgün cavabdır. Məhkəmə hakimiyyətini Azərbaycan Respublikasının məhkəmələri, icra hakimiyyətinin isə inzibati ərazi bölgüsünü həll edən subyekt həyata keçirir. Yanlışdır burada cavab. Məhkəmələri, bəli, məhkəmələr həyata keçirirlər. İcra hakimiyyətini isə
İnzibati ərazi bölgüsünü həll edən subyekt həyata keçirmir. İnzibati ərazi bölgüsünü həll edən subyekt Milli Məclisdir. Yəni inzibati ərazi bölgüsü ilə bağlı Milli Məclisin həll etdiyi məsələdir və 63 səs çoxluğu ilə qanun qəbul edir. Düzgün cavab C variantıdır. Azərbaycan Respublikasının Konstitusiyasına əsasən Naxçıvan Muxtar Respublikası ilə bağlı doğru fikirləri müəyyən edin. Biz burada bir cavab əldə etmişik. Doğru cavab olan hansısa onu qeyd etmişik. Naxçıvan Muxtar Respublikasının Ali Məclisi Naxçıvan Muxtar Respublikasının iqtisadiyyatın inkişaf istiqamətləri və sosial təminat məsələlərinə dair qanunlar qəbul edir. Bəli, doğru cavab budur. Azərbaycan Respublikasının Konstitusiyasına əsasən hakimlərə dair tələblərə aid deyil. Bu sualı tam əldə edə bilmişik və burada doğru cavab hansıdır? Biz bilirik ki, hakimlər siyasi partiyaya üzv ola bilməz, siyasi fəaliyyətə məşğul ola bilməz, başqa seçkili və təyinatlı vəzifə tuta bilməz, lakin ödənişli fəaliyyətlə məşğul ola bilərlər. Ödənişli fəaliyyət elmi pedaqoji fəaliyyətdir də, yəni onunla bağlı tutalım hər hansısa bir universitetdə və sair və ilaxır dərs deyirsə, onunla bağlı müəyyən bir məvacib alır. Tam hüquqşünasdır, hakimdir, ali hüquq dərsi deyir və sair və ilaxır. Onunla bağlı bir ödəniş alır. Yəni ödənişli fəaliyyətlə məşğul ola bilərlər. O həmin ödənişli fəaliyyət hansıdır? Elmi pedaqoji fəaliyyətdir. Deməli, Milli Məclis 63 səs çoxluğu ilə qanunlar qəbul edir. Bu sual səhv etmirəmsə B-nın sualıdır. Hansı sualdır bu? Deməli, prezidentin təqdimatına dövlət büdcəsinin təsdiq edilməsidir. Bəli, 63-dən 3-ü də doğru cavab seçilib. İnzibati ərazi bölgüsüdür. Bəli, hamısı deməli Milli Məclisin həll etdiyi məsələdir. Lakin həll etdiyi məsələ ilə bağlı qanunlar qəbul edilir. Prezidentin təqdimatı ilə Azərbaycan Respublikası diplomatik nümayəndələrin təsis edilməsidir. 20-ci sualda Naxçıvanla bizim Nazirlər Kabinetinin səlahiyyətlərinin ortaq cəhətlərini verir. Ara sıra bu sualı salıb, bir neçə imtahan öncə də bu sualı salmışdı. Deməli, qərar və sərəncamların qəbul edilməsi düzgün kimi götürə bilərik. Üç dənə bizim variant yəni yadımızda qalıb, namizədlərin əldə etdiyi maliyyə krediti və pul siyasətinin həyata keçirilməsini təmin etmək. Bu yalnız bizim, yəni Azərbaycanın Nazirlər Kabinetinə aiddir, Naxçıvanın Nazirlər Kabinetinə aid deyil. Azərbaycan Respublikasının prezidentinin onun səlahiyyətlərinə aid etdiyi digər məsələləri həll etmək. Bəli, bu məsələ də aiddir. Korrupsiya qanununa əsasən vəzifəli şəxs hesab olunanlar kimlərdir? Deməli, xüsusi səlahiyyət əsasında dövlət orqanlarını təmsil edən şəxslər bəli var. Öz nüfuzundan istifadə edərək vəzifəli şəxsin qərarına qanunsuz təsir göstərmək müqabilində maddi və sair maddi nemətlərin əldə edən şəxslər, yerli özünü idarə etmə orqanlarında təşkilati sərəncam verici və inzibati təsərrüfat funksiyalarını həyata keçirən şəxslər. Düzgün cavab 1, 3-dür. Yəni biz bunları əldə etmişik və digər variantlar, hansı ki variantlar var, onları təəssüf ki əldə edə bilməmişik. İkincidə öz nüfuzundan istifadə edən vəzifəli şəxsin qərarına təsir göstərənlər korrupsiya haqqında qanun məqsədi üçün vəzifəli şəxs deyil, lakin subyektidir. Korrupsiyanın mübarizə aparan subyekt, lakin vəzifəli şəxs deyil. Deməli, Konstitusiyaya əsasən xüsusi mühafizə xidmətləri yaradan subyekt kimdir? Təbii ki, prezident yaradır xüsusi mühafizə xidmətlərini. Deməli, korrupsiyaya əsasən yaxın qohumların birgə işləməsinə yol verilməməsinin tələbinin pozulması ilə vəzifədən azad olunan şəxslər yalnız vəzifədən azad olunduğundan 30 günədək digər vəzifəyə təyin ola bilərlər. Orada gün məsələsi var, lakin gün məsələsi vəzifəyə təyinatla bağlı deyil. 30 gün ərzində bu hal aşkar olunursa, həmin bu problemi aradan qaldırmalıdırlar. Digər orqanlarda, qurumlarda vəzifə tuta bilərlər. Bəli, düzgün cavab B-dir. Digər orqanlarda, qurumlarda vəzifə tuta bilməzlər. Təbii ki, tuta bilərlər. Doğru cavab B variantıdır. Bu cavabı biz tam olaraq sualla vətəndaşların müraciətindən əldə etmişik. Burada vətəndaş müraciətlərinin tələbləri ilə bağlı müraciətdə fiziki şəxsin, gəlin variantlara bir-bir baxaq. Fiziki şəxsin telefon nömrəsi göstərildiyi halda onun ünvanına yaxud işlədiyi yerin göstərilməməsi həmin müraciətin anonim sayılmasına səbəb olmur.
Elektron formada göndərilən müraciət elektron imza ilə təsdiq olunmaya da bilər. Xeyr, təsdiq olunmalıdır. Şifahi müraciətlər şəxsən və ya nümayəndə vasitəsilə təqdim edilir və ya poçt, telefaks yaxud elektron qaydada. Xeyr, şifahi müraciətlər bunlar yazılı müraciətlərə aiddir, şifahi müraciətlərə aid deyil. Müraciət hüquqi şəxsin adı və ünvanı göstərilməmişdirsə, həmin müraciətdə hüquqi şəxsin firma rekvizitləri olan blankda göstərilsə belə anonim sayılır. Bəli, doğru cavab burada A variantıdır. Müraciətdə fiziki şəxsin telefon nömrəsi göstərildiyi halda onun ünvanına yaxud işlədiyi yerin göstərilməməsi, yəni əlaqə nömrəsi varsa, cavab anonim sayılmalı deyil. Düzgün cavab A variantıdır. Deməli, dövlət qulluğu haqqında Azərbaycan Respublikasına əsasən dövlət qulluqçularının hüquqlarına aid deyil. Burada konkret söz oyunu oynayıb, ali təhsili yox, əlavə təhsili olmalıdır. Biz bir cavabı əldə etmişik. Bunu demək olar ki, bir çox namizədlər buna yanlış cavab veriblər. Ali təhsil yox, əlavə təhsil olmalıdır. Qulluq vəzifələrinin yerinə yetirilməsi münasibətləri nəzərə alınmaqla qulluqda irəli çəkilmək və ya dövlət məvacibinin məbləğinin artırılması iddiasında olmaq. 27-ci sual Konstitusiyaya əsasən yanlışdır, yəni ədalət mühakiməsi ilə bağlı. Ədalət mühakiməsi, gəlin 3 dənə variant əldə etmiş onlara baxaq. Ədalət mühakiməsi təqsirsizlik prezumpsiyasına əsaslanır. Doğru cavabdır. Məhkəmə icraatının istənilən mərhələsində hər kəsin müdafiə hüququ təmin olunur. Düzgün cavabda heç bir halda cinayət işlərinin qiyabi məhkəmə icraatına yol verilmir. Xeyr, yanlış cavabdır. Qanunla nəzərdə tutulmuş hallar istisna olmaqla qiyabi məhkəmə icraatına yol verilmir. Heç bir halda deyil. Axırıncı 28-ci sual Azərbaycan Respublikasının Konstitusiyasına əsasən mülkiyyətdən hansı məqsədlər üçün istifadə edilə bilməz? Düzgün cavabları əldə etmişik. Bunlardır ki, cəmiyyətin və dövlətin mənafeləri əleyhinə, insan və vətəndaş hüquqları və azadlıqları əleyhinə, şəxsiyyətin ləyaqəti əleyhinə istifadə oluna bilməz. Bu qədər. Biz bu suallara baxdıq. Əgər oktyabr imtahan suallarında eyni qayda ilə bir qismini namizədlərimizdən, iştirak edən müəllimlərdən, yəni hansılar ki, əldə ediblər, sosial şəbəkələrdən və s. əldə edib hazırlaya bilsək, o sualları da müəyyən qismini, təbii ki, tamlığı ilə əldə etmək fiziki imkanımız yoxdur. Müəyyən bir qismini əldə edib sizə təqdim edəcəyik. Onunla da bağlı video rekord gözlənilir.